Hər bir xəstənin müalicəsində ən vacib amillərdən biri o xəstəliyin yaranmasına şərait yaradan risk faktorlarının aradan qaldırılmasıdır. O cümlədən diabetik ayaq yaralarının, sadə dildə desək, şəkər yaralarının qarşısının alınmasında, müalicəsində ən vacib amillərdən biri həyat tərzi dəyişikliyi ilə o yaranın sağalmasına yönəlik, eyni zamanda yara sağalıbsa da onun təkrarlanmasına yönəlik olan kompleks tədbirlərdən ibarətdir. Bu nədir? Ayaq yarası olan pasiyent və ya ayaq yarası sağalmış və bunun əziyyətini çəkən pasiyentlər ayaqqabı alarkən günün ikinci yarısı almalıdır. 2 günün ikinci yarısı ayaq daha şişkin olur. İlkin ayaqqabını aldığı zaman bir dəfə uzun müddət məsafə kaltit mələ deyil. Çox zaman çərçivəsində geyilməli deyil. Təxminən 2 saat ərzində bu ayaqqabını geyinəcəkdir və 2 saatdan sonra ayaqqabını çıxarar və ayağında hər hansı bir dəyişikliyin olub-olmadığını izləməsi lazımdır. Bundan başqa, əgər ayaqda deformasiya varsa, məsələn, şarko ayaq dediyimiz bir problem kimi, bu zaman bu xəstələrin ə standart diabetik ayaqqabı geyinməsi önərilmir. Yaxud pəncəsində bir barmaq, iki barmaq, üç barmaq üzərində bir amputasiyası olubsa, yenə də bu xəstələrin digər şəkərli xəstələr kimi standart ayaqqabı geyinməsi tövsiyə olunmur. Xüsusi ayaqqabının tikilməsi və bu fonda istifadə tövsiyə olunur. Bundan başqa isə bu xəstələrin ayağına qətiyan spirt yod yandırıcıların, aşılayıcıların istifadəsi önərilmir. Bir çox hallarda ayaq yarasının əmələ gəlməsi hissiyatsızlıqla bağlı olduğu üçün ayaqlarının vanna etməsi, yəni isti su ilə xüsusən də vanna etməsi tövsiyə olunmur. Əgər xəstələr ayağı qormaqla bağlı olan tədbirlər kompleksini həyata keçirərsə, biz bu zaman ayaq yaralarının əmələ gəlməsini 80% azalda bilərik. Bu üçün amputasiyaların karşısının ciddi şekilde azalması demektir.